Ankarada mədəniyyət naziri Anar Kərimov ilə Türkiyənin mədəniyyət və turizm naziri Nuri Ersoy arasında görüş keçirilib. Görüşdə mədəniyyət, kitab və nəşriyyat, muzey, incisənət və qeyri-maddi mədəni irs sahələrində əməkdaşlığa dair fikir mübadiləsi aparılıb. Nazir Nuri Ersoy 44 günlük vətən mübaribəsindəki qələbə münasibəti ilə Azərbaycan xalqını təbrik edib. Görüşün sonunda iki tərəfli əlaqələrə dair mətbuat konfransı və sənədlərin imzalanması mərasimi keçirilib. Birgə mədəniyyət komissiyasının iclasının yekun protokolu imzalanıb. Sənədi Azərbaycan tərəfindən Mədəniyyət Nazirliyi aparatının rəhbəri Vəfis Əvəzzadə və Türkiyə tərəfindən heyət başkanı Mədəniyyət və Turizm Nazirliyi Kino müdiriyyətinin rəhbəri Erkin Yılmaz imzalayıb. Protokolda mədəni sərvətlərin qorunması, qarşılıqlı elmi tədqiqat və bərpa konversiya işlərinin aparılması, qeyd olunan sahiillərdə tərcübə mübadiləsi və qanunsu şəkildə xarici çıxarılmış mədəni sərvətlərin qaytarılması məsələlərində qarşılıqlı dəstəyə gəlmə məsələləri öz əksini tapıb. Həmçinin Azərbaycan və Türkiyə arasında mədəniyyət üzrə əməkdaşlıq protokolunun imzalanması üçün zəruri işlərin görülməsi və birgə komissiyanın növbəti iclasının 2022-ci ildə Azərbaycanda keçirilməsi barədə razılıq əldə olunub.